Sen olsan olsan özün kimi 2-3 tüleyin hatirəsində olarsan. Ama ben senin hayalın olduqlarının belə hayalında olmuşam. Sen olsan olsan özün kimi 2-3 tüleyin hatirəsində olarsan. Ama ben senin hayalın olduqlarının belə hayalında olmuşam. Sen olsan olsan özün kimi 2-3 tüleyin hatirəsində olarsan. Ama ben senin hayalın olduqlarının belə hayalında olmuşam.